uşaqlar, bizdən yan adamları töküldü, qaldırdı, maşınları çıxardı. Maşınlar da bütün cırıq-cırıq oldu, üzləndi. Təxminən şəhər üzə 20 yaxın ağac aşmışdı. Onun əsası, yəni 3-4-ü belə çox qəzalı vəziyyətli böyük ağaçlardır. Yerdə qalanları xırda ağaçlardır. Onları gecə ilə bunların zərərsizləşdirdik. Yəni xətti yerlərdə olan xətləri altından çıxartdıq, cami əhaliyə işıq verdik. İndi alan bu gün də onun qalan hissələrini götürürük. İstə-istə götürürük. Şəhərə cəmaət dəmisyon ödəniləcəkdir. Tamamilə şəhərimizə təmizlik və yaşıllaşma da ondan sonra ekologiya da bizə köməkli göstərir, icra hakimiyyəti köməkli göstərir. Ki bu ağaçları ki biz dövlətin qanunu var, yəni ixtiyarsız ağaçları kəsmək olmaz. Ona görə də ekologiyada iştirak edib bu ağaçlara akt bağlanıb. 10 dəqiqə ondan qabaq biz orada oturmuşdular. Hə. Əgər çıxmasaydıq o külək əsəndə düz təpəmizə düşəcəkdi. Hələ yaxşı ki uşaqlar olmayıbdı. Şəhərimizin hardakı ağaçlar yıxılıb, onlar hamısı yenilərinə əvəz olunacaqdır.